bəzən şəxsiyyətinə salam. Turizm mövsümü başlayır. Bilmirəm bu cümlənin qabağına gecikmiş turizm deyim, yoxsa bir balaca pandemiya dövründə turizm deyim. Bilmirəm ümumiyyətlə hansı bir sözü əlavə edim, amma fakt faklılığında qalır. Hər halda turizm mövsümünün açılması bu biz üçün böyük bir addımdır. İstər turizm sektorunda çalışanlar üçün, istərsə də dincəlməyi gözündə qalanlar üçün bir sözlə kiçolsa da yaxşı olmalıdı. Və əsnə qalsa biz turizm dedikdə istisna olunmur ki, məsəl daxili turizm nəzərdə tutulur, hər halda ölkənin sərhədlərinə bağlıdır, amma bilmək olmaz. Yumşalma başlayıb və bu yumşalmanın müqabilində ölkədə turizm sektoru da yenə də inkişaf etməsi üçün əla şans qazanıb. Dövlət Turizm Agentliyinin mətbuat xidmətinin rəhbəri Kənan Quluzadə bu gün realin TV-də qonağımızdır və Kənan bəy ilə məhz bu istiqamətdə danışa bilərik. Kənan mənim hər vaxt xeyir-xoşluğunuz. Xoş Sağ xeyir. olun. Həqiqətən də necə gecikmiş turizm mövsümü. İstifadə elədiyimiz eləmədiyimiz yay turizm mövsümündən istifadə şansımız, pandemiyə dövrünün turizm mövsümü. <laughs> birinci dəfədir belə məqamla rastlaşıırıq deyəndə. Əslində birinci dəfədir de ki biz hamımız belə bir e, durumu yaşayırıq və bu birbaşa da turizmin ay 8-inə daxili turizmin bərpası bu həm belə deyək qərar verən insanların həm də həmin qərarı əməl edən insanların bir uğurudur Çünki, eee, biz turizmin açılışını, açılışına sənayini çoxdan hazırlamışdıq. Yəni ki, yay mövsümü bilirsiz, ənənəvi olaraq hər il 15 iyundan açılır turizm mövsümü. Biz ayın artıq maydan yay mövsümünə bütün ə, turizm məhsullarını hazırlamışdıq. Sənaye hazır idi, otelçilər, tura operatorlar və s. və hər həftə biz gözləyirdik ki, qərar veriləcək. İndir açılar bu indi sənaye tam hazır idi. Yeni məhsullar da hazırlanır, yeni platformalar da hazırlanır və s. Biz hər, hər dəfə gözləyirdik, amma biz bilirik ki, ölkədə verilən qərarlar, bütün sahələrə aid olan qərarların başında diyanan məsələ insanların sağlamlığının təmin edilməsidir, təhlükəsizliyin təmin edilməsidir ki, bu da artıq ki bizim sahədə də təmin olunduğuna görə müvafiq hazırlıq işləri məs pandemiya uyğunlaşdırılmış şəraitdə fəaliyyət göstərmək qaydaları tətbiq edildi, monitorinq aparıldı, test testləri oldu onun və sair və ə, turizm sənayesinin subyektləri sübut etdilər ki, bu şəraitdə qonaqları qonaqların səfərlərini təşkil edə bilərlər və qonaqları qəbul edə bilərlər və bu həm yerləşdirmə obyektlərinə aidddir, həm tur operatorlara, həm nəqliyyat vasitələrinə və sair və ə, əlbəttə ki, bu ə, pandemiya dövründə ə turizm deməkdir. Gecikən də gecikmiş turizm deməkdir. Sadaladığınız nə məsələlər varsa, Hamsın hamısı ona aid olan bəli bir turizm deməkdir. Amma ə, hər halda turizm açılır və biz düşünürük ki, insanların istirahətə, səyahətə meyli ə, bu il ə, biraz fərqli özünü göstərəcək. Yəni ki, ə, yay mövsümü dedi, yay mövsümü əlbəttə ki, yay mövsümünün belə simvolik yay mövsümünü desək, mövsümün sonuna 1.8-dən sonra bir həftə qalacaq. Hı -hı. Yəni ki, yay mövsümünü bizim ə, daxili turistlərimiz əlbəttə ki, yaşaya biləcəklər bir həftədə olsa, amma bu il ə, biraz belə qeyri-adi səslənsə də əslində turizm mövsümsüz olacaq. Yəni ki, insanlar öz o səyahətə tələbatını və sair imkanı olan kimi ödəyəcəklər. Yəni ki, biz düşünürük ki, ə Bakı və digər regionlar arasında inzibati sərhədlər açılandan sonra insanlar ə, ə, regionlara və s. səfərlərini ə, artıracaqlar, s səfər edəcəklər daha belə intensiv edəcəklər və s. Əsas məsələ də bu ə, məsələ indi ondan ibarətdir ki, sənaye üzvləri hazırdır. Əlbəttə ki, biz monitorin keçiririk. Artıq 2 həftədir ki, biz otellərdə yeni qaydaları tətbiq edirik və o qaydaların tətbiq edilməsini yoxlayırıq. Digər dövlət strukturları ilə birgə və ə, bizim nəticələrimiz göstərir ki, bu qaydalar əməl olunur. Yəni ki, subyektlər hazırdır. İndi səfər edən insanlar da əlbəttə ki, ilk növbədə təhlükəsizliklərinə diqqət yetirməlidirlər və orada ə, olan qaydaları, yəni ki, pandemiya dövründə olan qaydaları sadalamaq indi ə, hər gün ə, bir neçədə və efirlərdə sadalanıb həmin qaydaları qaydalara əməl etmək lazımdır ki, bir də bağlamayiq Deməli, ə, ə, konkret olaraq məsə, hətta həmin turizm zonalarında ümumi qəbul olunmuş anti-pandemiya qaydaları mütləq orada işləyir. Bəli, ə, Nazirlər Kabinetinin qərarı var. Ə, deməli, otellərlə bağlıdır daha çox bu. Digər obyektlərlə bağlıdır. Bir, bizə birbaşa tapşırılmış məsələ otellərdə monitorinq keçirməlidir. Deməli, ə, avqust ayında bu qaydalar tətbiq edilib. Pandemiya dövründə fəaliyyət göstərən otellərdə hansı qaydalardı? Ə, ümumən bu böyük bir sənəddir və belə deyək 174 istiqamətdə bu qaydalar var ki, hansı əməl odun olmamalıdır. Bu resepsiondan tutmuş otaqlar, orada göstərən məsəl üçün ə, kafe restoranın fəaliyyətidir, spanının fəaliyyətidir, basenlər, hovuzların Hı -hı. fəaliyyətidir, golf meydançalarının fəaliyyətidir. Yəni orada hər bir kvadrat metr və kvadrat santimetrə aid olan qaydalar var və insanlara aid olan qaydalar Hı -hı. var ki, bu qaydalar həm ə otelçiləri, otelin işçilərini əhatə edir, həm də ki qonaqları əhatə edir. Biz artıq 2 həftədir ki monitorinqlər keçiririk ə qida təhlükəsizliyi agentliyi ilə birgə, icra hakimiyyəti nümayəndələri, digər dövlət qurumları, Daxili İşlər Nazirlərinin əməkdaşları ilə birgə, ö, bu, turizm könüllüləri ictimai birliyi ilə hmm. birgə və sair ki, həftədəki monitorin keçirilir, həftədə 2 dəfə olmaqla monitorinlərin əsas məqsədi əlbəttə ki, ilk növbədə otelçiləri və qonaqları maarifləndirməkdir, yəni yeni qaydaları hazırlamaqdır ki, insanlar bilsinlər ki, necə tətbiq olunur və dən üçün tətbiq olunur əlbəttə ki və əlbətt monitoringin əsas məsələsi də ondan ibarətdir ki, biz görəyəm əməl olunur və ya olunmur. Ə, monitoring 2 həftə bundan öncə 279 mehmanxanaya aid edilmişdi. Ölkə üzrə, yəni ki, bu ə, əsas meyar seçilmişdir ki, 10 nömrədən artıq olan mehmanxanaları əhatə etsin. Bizim monitoringlər ilkin monitoring göstərdi ki, həmin o mehmanxanalardan 79-u fəaliyyətini dayandırıb Yəni bilirsiniz ki, otelin fəaliyyəti çox bahalı bir deməli xidmət növüdür və 79 otel onlardan 75-i Bakı şəhərində fəaliyyətini dayandırmışdır. O da ondan onun nəticəsidir ki, Bakıda yerləşən otellər daha çox gəlmə turizmindən asılıdılar, xaricdən gəlmə turizmindən asılıdılar. Regiondakilər daxili Öz turistlərindən vəsait fəaliyyətlərini tənzimləyə bilirlər. 10 region üzrə bu e, deməli monitorinqlər keçirildi, yəni ki, iqtisadi zonalar üzrə keçirildi. E, 150 otel e, fə, mehmanxana fəaliyyətdədir. Buların e, belə deyək, e, qiymətləndirilməsi aparıldı. Orda ilk növbədə otelçilər üçün e, təlimlər keçirildi, sonra monitorinq keçirən qruplar üçün təlim keçirildi ə turizm könülləri üçün təhsil keçirildi vəsəl. Ümumən bizim monitorinqlər göstərir ki, monitorinqlərin nəticəsində məsələn müsbət bir ə, məqam deyim, monitorinqlərin nəticəsində bu maarifləndirmə nəticəsində 5 min xana mehmanxana fəaliyyətini bərpa etdi. Yəni ki, insanlar, o, o, sahibkarlar gördülər ki, bu ə, deməli burada göstərilən qaydaları tətbiq etmək olar, yəni əməl etmək olar ki, və qonaqları qəbul etmək olar. Otellər bilirsiniz, Ümmet turizm sahəsi e, e, bu aylarda ən çox ziyan çəkən sahədir. E, ziyan milyonlarla ölçülür. Mm -hmm. Ziyandan mən sizə rəqəmləri e, e, as sonra deyərəm dəqiqliyi ilə. Və əlbəttə ki bu bu busa bu, bizim sənaye üçün bir e, nəfəsdir. Yeni nəfəsdir ki, gəlir ki, insanlar o xalis ziyanın, mən deməyimə ümumi gözlənilən gəlirlərdən olan ziyanı, xalis ziyanların da qaytmaq qa qay olsun. Otellərdə vəziyyət belədir ki, bax mm -hmm. mən sizə sadalayım daha çox ə, üstün monitor göstərib ki, nələri daha yaxşı əməl edirlər, nələrə isə pis əməl mm -hmm. edirlər qeydiyyat masası, məsələn, qonaq otaqları da yerləşdirmə, sanitar qovşaqlarıdır. Karantin otaqlarındakı məsələdə hər bir oteldə karantin otağı əlbəttə ki, yaradılıb ki, insanlar orada ə, halları, məsələn, şunda vəziyyətləri sə yoluxma riski olanlarda, bəli, bəli, o karantin otağına Aha. yerləşdirilir və izolyasiya olunur. Mətbəxdəki olan qaydalardı ki, yüksəy məsəl üçün əməl olunur, Aha. ictimai yağa zonaсындаdır və işçi heyəti ilə bağlıdır problemlər var idi ə, işçi heyətinin ə, və gələn qonaqların testdən keçirilməsi, COVID-19 testindən keçirilməsi, yəni ki, həftədə bir dəfə işçi heyəti keçirilməli idi. Bu çox bahalı bir prosedurdur, həm də qonaqların da ə, həm bahalı prosedurdur, həm də texniki bir az çətini idi ki, regionlarda əsasən Tebliğ də bunu təmir etmək çətini idi. Amma ə, bu, bu da bizim müraciət oldu və bu qaydalarda dəyişiklik oldu, Hı -hı. bilirsiniz ki bu bu qaydalardan aradan götürüldü. İndi məsəl üçün problemlər, məsəl üçün başqa digər problemlər var ki, bəlkə ki otaqlarda birdəfəlik istifadə üçün qabların, çəngəllər, bıçaq dəstlərinin olması, məsəl üçün təmin edilmir. Bir çox hallarda cəmi 41% təmin edilir. Hətta sanitar qovşaqlarda əllə təmasını minimuma endirmək məqsədi ilə kranların maye sabun və salfet dispenserlərinin sensoru olması, məsələn cəmi 43% təmin edilir və s. belə bir cüzi problemlər var. Ümumiyyətlə otellərin e, e, belə deyək, reytinqi e, var, artıq formalaşıb. Hı hı. Yəni ki, hansı oteldə daha çox əməli olunur, hansında daha az azam, əməli olunur. 174 punktlandı balla mümkün bal toplaya bilirlər. Hər bir qaydanın tətbiqi bir baldır. Hı hı. Yəni ki, 174 e, faktiki e, olaraq e, qayda tətbiq olunur. 174 olunurdu. ballıq otelimiz düzünə qalsa hələ ki yoxdur. 174 yoxdur, amma mən sizə deyə bilərəm ki, düz ad çəkmiyəcəyəm, hə, yəqin ki, o düz olmaz. Məsəl üçün amma məsələn, Bakıda yerləşən otel var ki, 168 tətbiq edir. Qəbələdə otel var ki, 164 Xaçmazda ha. 163 əməl edən, məsəl üçün, otel mm -hmm. var. Şəkidə 160 bünt əməl edən var. Lənkəranda 157, Qusarda 150. Yəni ki, bu ən top belə otelləri deyirik atırları. ki, əməl etməy olar əslində. Mm -hmm. Yəni ki, problem deyil. Bu qaydalar onun üçün ə, ə, qurulub, yaradılıb ki, bunlar əməl olunsun da. Yəni qeyri-mümkün bir onların qarşısında ə, məsələ qaldırılmır. Faktda onda belə çıxır ki, həmin o 174 ə, bənddən ibarət olan o qaydalara riayət etmək ümumi deyil ki, 5 ulduz olasın. Yox, mütləqdür. Əlbəttə bilirsiniz necədir. İndi biz o, o reytinqləri aparırıq. Orda elə otellər var ki, tutaq ki, onlara 174-ün 174-ü də şamil, ə, şamil edilir. Hı, edilir. Hı, edilir. Hı, hə, onlarda həm spa var, həm golf var, həm <laughs> hous hə, var. Amma elə otellər var ki, orada o xidmətlər sadəcə yoxdur. <laughs> Və ona görə onlarda da əlbəttə ki, o punktlar amma faiz etibarı məsələsi var ki, faiz etibarı ilə hamsa əməl edirlər ümumi vəziyyət qənaət bəxş olduğuna görə hı -hı. və bu o, o növbəti qərarı vermək daha asan oldu. Yəni ki, ayın 8-indən hə, regionlarda hı. insanların gedib gəlişinin təmin edilməsi. Məs 8-indən etibarən yolların açılması və təbii ki, daha çox başı əhalisinin əsas ola hesablanır ki, Bakıdan bəs turistlər daha çox gedəcəklər şimal zonasında. Qəbələ, Quba, Qusar, Şəki, Zaqatala, Balacan, daha çox oraları təxmin edirəm. Bu qədər insanın birdən birə həmin istiqamətdə axın eləməsi e, orada yerləşdirmə ilə bağlı və yoxdur ki, e, hələ yerləşdirməni bir kənara qoyuram. Hans Hansı bir təhlükəni yaratmaz ki, aydın məsələ ki, otellərin hamısı dolu adə bilər. Mən hələ qiymət məsələsinə toxunmuram. İdealda götürürəm. Baxın, əlbəttə o problem ola bilər və e, birdən birə axın olsa, yəni ki, yerləşdirməklə heç olmasa problem Hı -hı. olacaq ilk növbədə. Məsəl üçün mən sizə rəqəm deyim ki, bax bu 277 mehmanxana ki, hə. biz 10 nəfərdən çox olan yerləri götürmüşdük. Onun e, məsəl üçün onlardan regionlarda yerləşən otellərdə e, məsəl üçün 7919 nömrə var yalnız yəni ki hal-hazırda fəaliyyət göstərən təxminən 8000 nömrə var. Hə, var. Bu hə bu, bu, bu bütün Bakı-nı qəbul etmək olmaz. Kənd hə. evləri var, vəsayələr var. Yəni ki bu regionlarla ə, belə əlaqələrin bərpası tək turizm deyil də insanlar öz evlərinə qaydadacaqlar, kəndlərə qaydadacaqlar və sair o, o hə digər növ səfərlər də olacaq. Adalarda qalmaq, əlbəttə. Bəli, hə. Amma əslində daha üstün ə, deməli olardı ki, insanlar məhz otellərdə qalsınlar, çünki otellərdə o qaydalar tətbiq olunur və riayət olunur onlara və orada insanlar daha təhlükəsizdir. Ə, digər yerlərdə bir balaca risk daha çoxdu çünki orada həmin o qoruyucu məsafə, hə. maskalar və s. də olur. Qoğum gildə qalmaq harda Bunun... adam utanıb. Ha hə, o bir az o, o bir az biraz... deyəndə də ki maskanı tax, özün də tax. Ona musan. görə də biz bizim əsas çağırışımız ondan ibarətdir ki, çox diqqətli E, yanaşmaq lazımdır. E, doğrudan da biz bilirik ki, yəni digər ölkələrin təcrübəsi göstərir ki, qeyriyyə dönüşlər mümkündür. Mm -hmm. Yəni ki, açılır, e, bizdə də baş verib bu. Yəni SMS-dən biz hə. çıxdıq, SMS-ə qayıtdıq və sair. Qeyriyyə mm -hmm. dönüşün olmaması üçün biz görək hamımız diqqətli olarq. Həm xidmət göstərənlər, həm də xidmətdən bəhrələnlər və ə, təbii ki bir məqam ə, bəlkə də əksəriyyət halı onu gözləyir. Bəlli məsələdir ki turizm biznesi çox güclü ziyanla işləyir. Həqiqətən milyon manatlarla bəlkə də o ziyan ölçülür. Bəlli məsələdir ki hər bir sahibkar bu ziyanın heç olmasa bir qismini qaytarmaq niyyətini güdür və düz də eləyir. Bu normaldır. Amma bunun özü qiymət partlayışına səbəb olmaz ki. <cəm> Biz ə, bir yeni platforma yaratmışıq. <cəm> mən məhz ziyandan danışım. Faktiki olaraq ə, mart E, iyul ayında bizim sənayədə e, sektorda e, əlavə dəyər e, ötənilki ilə müqayisədə 4 dəfə az yaradılıb. 4 dəfə az bu belə çox böyük rəqəmdir. Hmm. Yəni otelçilər də böyük ziyan danışdııblar, e, tur operatorlar, hmm. turizm e, səyahətlərini təşkil edən şirkətlər də, yaşayış obyektləri də vəsait ümumən hə belə Azərbaycanə gələnlərin sayı biz gözlən gözlənilənlərdən deməli təxminən 3 milyon 200 min nəfər az olacaq bu il. Hı -hı. Əgər biz ə, ötən il Azərbaycanə səyahət edən insanların, xarici lərin sayı 3 milyon 200 min idisə, bu ildə biz ə, təxminən 4 milyon proqnozlaşdırırdıq və ə, bu ilin yanvar-fevral aylarında artıq 17 faiz artımla biz qədirdiki ötən ilə müqayisədə çox ciddi sıçrayış ə, var idi pandemiya bizi ləngidirdi və əlbəttə ki, biz gözləyirik ki, artıq məsəl üçün bu gün üçün Azərbaycanə gələn xarici vətəndaşların son məsəl üçün statistik rəqəmlər odur ki, təxminən 600 min nəfər gəlib Azərbaycana Hı -hı. bu il ərzində. İlin İli axırına qədər ilin, qədər, ilin axırına qədər olsun 800 min vəsait və 1.200.000 və azalma olacaq və bu da əlbəttə ki, turizmin ümumi e, daxili məhsulun e, payında da faktiki olaraq iki dəfə azalmadı ki, bizim payımız azalır. Yəni Hı -hı. ölkəyə gələn gəlirlər də ötən il 1 milyard 750 e, min e, valyuta cəlb etmişsə ölkə e, turizm bu il əlbəttə ki, həmin o rəqəmləri onu bölmək olacaq ki, təxminən 4 də vəsait. Yəni ki, e, sərhədlərimiz hələ də bağlı Aha. qalır. E, bu gün üçün ancaq daxili turizmdən danışmaq olar və e, daxili turizm artıq Azərbaycan hökuməti tərəfindən Hı -hı. prioritet inkişaf sahəsi kimi müəyyən edilib. Dövlət Turizm Agentliyi bununla bağlı daxili turizmin inkişafı ilə bağlı 4 illik orta müddətli konsepsiya hazırlayıb. Biz yeni platformalar yaratmışıq. Hı -hı. Bu e, bunun ən məsəl üçün e, elə ayın 8-dən və bəlkə də 7-sindən bütün mediyada, sosial şəbəkələrdə, o cümlədən Real TV-də də onun təbliğatı gedəcək macara yaxındır. Platformasının ki, harda ki bütün otellər, bütün olmasa da bir çox otellər və turizm ö, səyahət şirkətləri birləşərək ö, müxtəlif büdcəli səyahətlər təklif edirlər ki, hər bir ö, insan öz büdcəsinə uyğun Hı. olaraq ö, öz səyahətini, istirahətini təmin edəsin. Macara yaxındadır da. O, yəni ki bütün təkliflər var. Hı. Mən Hı. sadəcə Ə, detallarına getmək istəmirəm ki, müəyyən məsələ üçün xidmətlərin reklamı kimi alınmasın, Hı -hı. amma mən belə bir vahid platforma yaradıb. Bundan əlavə, ə, bizim bilirsiniz, sahman nişanımız var ki, ə, biz onu məs güvən ə, olduğu otellərin üzərinə vururuq Hı -hı. ki, ə, insanlar bilsinlər ki, bu oteldə qaydalara riayət edilir. Sahman nişanını görəndə onlar birbi keyfiyyət nişanı kimi, yəni qayda-qanun tətbiq edilən yerin nişanı kimi o sahman nişanı onların üzünə üzərinə vurur. Digər məhsullar var ki, əlbəttə ki, sahibkarlar hazırlıqlar və s. Əsas yenə də mən deyirəm, yəni ki, ziyanın indi məsəl üçün sektorda ziyan çəkib, potensial turistlər də örkə üzrə təxminən biz düşünürük ki, bu gün üçün ə, ə, daxili turizmin rəqəmləri götürəndə 1 milyon səyahət artıq ə, itirilib. Ha aylarla götüsə hər bir aya düşür və s. Yəni çox çindli vəziyyət idi, amma şükürlər olsun ki, indi artıq yeni imkanlar yaranıb və bu yeni imkanları biz elə istifadə etməliyik ki, mənfi qeyriyyə dönüş olmasın. Onda mən belə başa düşdüm ki, hər halda qiymət məsələsinə yenə də qayıtsaq, konkret olaraq müxtəlif növ istirahət variantları təklif olunduğundan orda o oynamaq olar sözün yaxşı mənasını. Bunu hə, öz büdcəsinə uyğun hə. qura bilərdə indi. Yəni sahibkarlarla da biz danışanda onu da nəzərə alırıq ki, əlbəttə ki, bu faktiki olaraq turizm bazarında belə desə, şərait elədir ki, əhalinin də gəlirləri azalıb Çalın. və bahalı xidmət təklif etmək o deməkdir ki, ə istehlacçı tapacaqsan o xidmət üçün. Hı. Yəni ki müxtəlif həm otellərin səviyyəsi də müxtəlifdir, Hı. həm restoranların səviyyəsi də müxtəlifdir, həm yaşayış obyektlərinin səviyyəsi müxtəlifdir və o müxtəliflik hesabına da ə, müxtəlif büdcədə təmin etmək yəqin ki olacaq və bizim həmin o platforma dediyim Macara yaxındadır. Məs onun üçün qurulub ki, insanlar öz büdcələrinə uyğunlaşdıra bilsin. Onda Macara nə qədər yaxın olsa, virusu özümüzdən bir o qədər uzaq saxlamalıyıq. <laughs> On <Onun> hesabına bilsiniz, <laughs> yenə də turizm mövsümünü inkişaf elətdirə bilərlər. Yaxı olmasa minimum ilin sonuna qədər. Bəli, biz çox ümidliyik ki, ümumən belə deyək, turizmin bərpa edilməsi bir neçə mərhələdən hmm. keçməli idi. Biz altı mərhələli bir konsepsiya qurmuşduq ki, ə, ilk növbədə daxili məhdudlaşdırılmış daxili turizm, ə, tam azad ta daxili turizm deyil, sonra məhdudlaşdırılmış xarici gəlmə turizmi və sair, xarici getmə turizmi və sair. İndi biz ə, ə, ilk addımlarımızı atırıq ki, biz bərpaya gedək və nəhayət ki, daxili turizm ay 8-dən bərpa olmalıdır. Şükür. Onca <laughs> belə bitirmək olar onun şəyə gedər. Ümid eləyirəm ki, qaydasında olacaq. Minnətdaram sizə görə mənim. Çox, Çox sağ, olun. sağ olun. Uğurlar. Təşəkkür. Həqiqətən də məcərə yaxın olsa da ə, ayın 8-dən etibarən inşallah yollar açılır və biz gedib dincələ bilərik. Normal. Başqa bir kənara yollar axtarmamaq şərtində. Amma burada yenə də üç əsas həmlü məqamdan istifadə etmək mütləqdir. Mən Bakıdan çıxıb Maskana çıxardım. Biz gedib hansısa bir rayonu testdə olmasa da, daşıyıcı olaraq gedib həmin rayonu virusa yoluxdura bilərir və onda vəziyyət yenə də gərginləşə bilər. Rayona gedəndə maska, spirt və sosial məsafə və bunları biz istirahət edə də, hətta həyatı keçirə bilsək, yenə də normal qaydada həyatımızı aramla davam eldə bilərik. İstirahətdə də, işdə də. Ona görə də bu üç əsas qaydaya xüsusi diqqət yetirin. Hətta rayonlarda. Salamat qalın. Əsas odur.